Kim eğer tövbe ederse, üzü Allah'a gederse, ona cennet olacak daima kismet. Bu da aslında saadet ebediyet. Yığdığın mal kısa müddet çatacak karuva kardeş. Bunu dərk eyliyesen kaş, qocalırsan da ötür yaş. Gələcək vaxt qoyacaqlar sinövün üstünə bir daş. Qalacaqsan elə çaş baş. O zaman dərk edəcəksən nə oğul var, nə də yoldaş. Nə də ki gəlməyəcək dağda o gün evdəki daşqaş. Gələcək xeyli vətəndaş vətəndə. Tutacaqlar kəfənindən, didəcəklər bədənindən ətubi hissə bəksə. Bıdı qüssə. Bıdı vəhşət. Bıdı dəhşət və cəhənnəmdə olan istihərarət səni daim alacaq ağuşuna. Sən dözəcəksən mi buna? Yox. Səbəbi vardı cılızsan və zəifsən. Özümü satma həyifsən. Çoxu azla dəyişirsən. Nə həyifsən? Arada başımı qaldır göyə bir eylə nəzər. Yatma bəşər gör nə qədər kure səmada düzülüb dövr eləyir. Kim bunlara əmr eləyir? Gör bu bəşər fikir eləyir ki, bir toqquş səbirilə dağlar kulli və aləm yaşamaz birinə bərabər. Deməli burada mizan var, yaradan var, açoxu evdə quran var və nişan var. Görəcəksən yağışı kimdi səpən yer üzünə, həm buludu pərdə kimi kimdi çəkən yer üzünə. Bu qədər bitkiləri kimdə əkən yer üzünə. Ətrafa bax, nə qədər növdə çiçək var. Hərəsində özünə məxsus olan rəng və bəzək var. O çiçəkdən özünə ruzi tapan qurt və böcək var, kəpənək var. Biri istehsal edir bal, o biri qurtda ipək var. Hamısın göz görür aşkar bunları xəlq. Nə edibdür səni badar, edəsən Allah'ı inkar. Səbəbi vardı cəhalət, yəni qəflət. Niyə sən almadın ibrət, o gedənlər nə apardı? Bu həyat sanki qatardı, səni də mindirəcəklər, eləyib sorğu sual dindirəcəklər. Deyəcəklər, cavabın ver. Bu qədər mal ki yığıbsan, hesabın ver, kitabın ver. Qalacaqsan o zaman lal, vıracaqlar o yekə boynuva qandal, quracaqlar yekə tongal yanacaqsan. Nə qədər mal ki yığıbsan danacaqsan, nə qədər həqqə giribsən hamını axtaracaqsan, yıxılıb yalvaracaqsan, öpəcəksən onların əl ayağından, tutacaqsan balağından. Deyəcəksən ki ilahi, bu günahı eləyəm mən. Bunu insan eləməzdi, nə də heyvan eləməzdi. Nəyi ki mən elədim millətə şeytan eləməzdi. Çəkərək ah, deyəcəksən məni qaytar geri Allah. Eləyim nəfsini islah, deyəcəklər daha keçdi. Bu ömür müddəti keçdi. Bunu dünyada edəydin, əbədi nura gedəydin. Tutacaqlar o yalancı kəkülündən elə möhkəm, sürüyüb ateşə doğru atacaqlar çəkəsən qəm. Deyəcəklər sənədür daimi məskən bu cəhənnəm, bəni yadəm. Bunu yazdım şu əra surəsinin haqqına da etmək üçün mən. Düşünüb dərk edəsən sən və cəmiyyətlə bərabər olasan tən. Resulullah da buyursun, Resulullah da kıyamette buyursun, Hacı Elşen sana ehsen. Buradır hakkı diyen bendelere daimi mesken, buyurun cennet-i elaya üzüşen. Buyurun cennet-i elaya üzüşen. Allah kabul edesin, çok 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 vaxtın aslanlar inşallah.